Qoşulmama hərəkatı bizə növbəti mandat verib, növbəti dəstək göstərib. Azərbaycan da daxil olmaqla 120 ölkə birləşir bu təşkilatda. İslam Əməkdaşlıq Təşkilatı daima bizi dəstəkləyir həm işğal dövründə və müharibədən sonra və İslam Əməkdaşlıq Təşkilatının baş katibi Azərbaycana gəlmişdi xüsusilə bu dəstəyi ifadə etmək. Görün, bizim bütün aparıcı dünya gücləri ilə əlaqələrimiz nə dərəcədə səmimidir, səmərəlidir və bizim məqsədlərimizə cavab verir. Səbəb nədir? Səbəb bizim düzgün siyasətimizdir. Səbəb bizim dürüstlüyümüzdür. Sözlə imza arasındakı vəhdətdir və səbəb bizim daxili gücümüzdədir.